Salam hörmətli izləyicilər. Bu gün biz ASTV üçün xüsusi reportaj çəkirik. Mən indi hal-hazırda demək olar ki, Avropanın ən maraqlı, ən möcüzə olan bir yerində dayanmışam. Bax, bu yer, gördüyünüz bu yer 3 ölkənin qovuşma bir nöqtəsidir. Yəni İsveçrə, Fransa və Almaniya. O tərəfə gedəcəm Almaniyaya. Bu tərəfə gedəcəm İsveçrə, sola getsəm isə gedəcəm Fransaya. Yəni çox həqiqətən də çox möcüzədir. 3 ölkənin sərhədi bax burdadır, bu nöqtədədir və heç bir gördüyünüz kimi heç bir gömrükçü, sərhədçi yoxdur. Yəni hansı tərəfə hansı ölkə istəyirsə gedir. Mənə həqiqətən çox maraqlıdır. Görən burada yaşayan Avropalılar inkişaf etmiş, səhlənən demokratik Azərbaycan haqqında görən nə fikirləşir, nə düşünürlər bizim ölkə haqqında. İndi misal üçün turist, yeri gəlmişsən turist gəlir. Excuse me, hello my brother. Do you know anything about Azərbaycan? Mən Azərbaycanlıyam, nə qardaş? Baxın, dəyişək, şoxdayım qardaş. Bəs nə oldu, o Azərbaycan gözü götürməyən güvvələ deyirlər ki, Azərbaycan halqasından ölür, pul qazanamır, işsizlikdir, pullar yoxdur ki, gəyib Avropa ölkələri gəlsin. Baxın, turist Azərbaycandan gəlib buranı gəzir. Başa düşmədim, siz hardan çəkdik, bu çəkdik hardan gəlir? ASTV-dən. ASTV-dən, Siz nə yaxşı turist kimi gəlib burada gəzirsiniz? Çox gözəl, bu həqiqətən qürur vericidir. Bilirsiniz qardaş, turist kimi deyəndə mən hal-hazırda qab yumağdan gəldim. Mən burada İsveçrədə qab yumağdan işləyirəm. 7 ildir ki, mən evimdən, eşiyimdən olmuşam, işimi evimə əlimdən alıblar, qav yumağdan gəlir. Turistdən, sən hansı kəsdən aitsən, həmin qardaş? Qardaş, siz ünvanınız həfsə alsın. Xüsusi olaraq, ingilisində başa düşməyən izləyiciləri təcrübə edirəm. Demək istəyir ki, çox gözəl ölkədir. Azərbaycan həqiqətən günün günə inkişaf edir. İş yerlərində, Azərbaycanda işləyir. Azərbaycanda işləyir. Niyə çaşdırmıq qədər? Deyir ki, Azərbaycanda işləyir, iş yerləri var, gəlin Azərbaycanda iş qurun, gəzin, orada pul qazanın, çox gözəl. Qardaş, belə şey yoxdur, mən deyirəm Azərbaycanda işsizlikdir, kasıbçılıqdır, monopoliyadır, sən deyirsən belədir. Yetkildi mən burada qab yuram. Çox gözəl, çox gözəl. Həqiqətən də bu ən xoşbəxt anımdır ki, Azərbaycanlını gördüm mən burada. Yer getdi, 5 durumu damaqdı, doladı, sırılacaqçılıqdan əl çəkildi. Yer keçinəməşdi, qardaş ki. Bəli, çox gözəl. Xüsusi olaraq ASTV üçün, bax gördüyünüz kimi bir Azərbaycanlı turisti gördük, Azərbaycanda yaşayır, Azərbaycanda olan inkişafı bəyənib, orada pul qazanıb, indi də gəlib, bax, Avropanı gəzir. Bu qədər hörmətli izləyicilər, bu qürur verici anları sizinlə bölüşdüm. Və gördüyünüz kimi yenə də çiçəklənən Azərbaycan. Nə çiçəklənən sanmışsan? Sən hansı çiçəklənənən danışırsan? Qardaş, ölkəmiz inkişaf. Bir dənə kameranı saxla.